Bugün Gəncə təşkil etdiyi möhtəşəm mərasimlə Avropa Gənclər Paytaxtı 2016 adına layiq olduğunu bir daha nümayiş etdirib. Avropa Gənclər Forumu, Avropa Gənclər Paytaxtları Şəbəkəsi, Avropa Şurası Gənclər Üzrə Məşvərət Şurası, Gənclərin Anlaşma və Mübadilə Təşkilatı, nüfuzlu xarici milli şuraların nümayəndələri, xarici ölkələrin səfirləri də bunu dönə-dönə vurğuladı. Qarşılanmadan tutmuş keçirilən tədbirlər, açılışlar, sərgilər, konsert proqramları, nümunəvi çıxışlar xaricilərin, elə yerli qonaqlarında ürəyincə oldu. Heydər Əliyev mərkəzində baş tutan rəsmi açılış tədbirində Prezident İlham Əliyevin gənclərə təbriki oxunaraq Gəncə gənclərin qazandığı bu uğur təqdir edilib. MDB ölkələrində bugünə qədər bu Avropa paytaxtı keçirilməyib. Avropa İttifaqın kənarında ilk dəfə olaraq şəhərə, Gəncə şəhərə bu yüksək bir mükafat verilibdir. Və sözsüz ki, biz belə düşünürük ki, bu il ərzində bütün bizim beynəlxalq tədbirlərimiz Gəncədə keçirilməlidir. Biz Gəncənin təqdimatı Avropada keçirilməliyik və bildiyiniz kimi Gəncə şəhəri Azərbaycanda ən gənc şəhərdir. Bizdə burada 14-29 yaşına da olan gənclərin sayı 30%-a qədərdir. Ən rekord bir rəqəmdir və gördüyünüz kimi də bu rekord rəqəm gözəl bir hadisəyə çevrilibdir. Azərbaycanda gənclər siyasətinin əsas qayəsi onların asudə vaxtının səmərəli təşkili, məşğulluğunun təminatı və istedadlarının üzə çıxarılmasına təkan verməkdir. Bu baxımdan gənclərə istifadəyə verilən gənclər evinin funksionallığı bu məkandan yararlanmaq istəyənlər üçün unikal imkan yaradır. Heydər Əliyev parkında inşa olunan məkan 4 mərtəbəli olmaqla gənclər üçün yaradılan imkanlar baxımından özünəməxsusluğu ilə seçilir. Biz ümid edirik ki, bu tarixi hadisə möcüzəvi şəhərə böyük töhfə verəcək. Bizə çox yüksək səviyyədə qonaqpərvərlik nümayiş etdirdilər. Burada çox binalar inşa edilib. Biz görürük ki, gənc siyasətçilərin yetişdirilməsi Azərbaycan dövlətinin prioritetlərindən biridir. İnanırıq ki, Azərbaycan və Avropanın əlaqəsi, həmçinin Azərbaycan və Rusiya əlaqələri ildən ilə daha da möhkəmləndiriləcək. Burada gənc politoloqların olması gələcəkdə dialoqun möhkəmləndirilməsinə kömək edəcək. Milli adət-ənənələrin, tarixi keçmişə söykənən dəyərlərin nümayişi də Gəncə və Azərbaycan müstəvisində böyük əhəmiyyət daşıyırdı ki, Cavad xan küçəsində təşkil olunan sərgidə qonaqlara təqdim olundu. Bu, xaricilərin daha dəqiq məlumatlandırılması və dolğun təsəvvür yaranması baxımından müstəsna əhəmiyyətli olub. Bayram əhval ruhiyyəli küçədə misgərlik, duluzçuluq, oymaşlıq kimi qədim sənət növləri, rəsm əsərləri və əl işləri böyük marağa səbəb olub. Milli rəqslər, Azərbaycan bəstəkarlarının əsərləri, xalq mahnıları, Avropalı qonaqları Gəncə və Azərbaycan mədəniyyətinə heyran qoymaya bilməzdi. Gəncə çox möhtəşəm şəhərdir. Bu üç gün ərzində burada olmaqdan çox şadam. Sizin qonaqpərvərliyinizə heyranam. Yeməklərinizi çox bəyəndim. Çayınız da çox dadlıdır. Avropanın Gənclər Mərkəzində Gəncə Avropa Gənclər Paytaxtı 2016 İctimai Birliyinin ofisinin istifadəyə verilməsi isə il ərzində həyata keçiriləcək 43 layihənin icrası baxımından tədqiqə layiqdir. 23 nəfərin fəaliyyət göstərdiyi 3 mərtəbəli binadan birliyin 1000-ə yaxın könüllüsü də yararlana biləcək. Müasir avadanlıqlar və internetə çıxış onların bu baxımdan işinə yarayacaq. Gəncə Avropa Gənclər Paytaxtı 2016-cı il layihəsinə start verdik və bu münasibətlə mən bütün gənclərlə təbrik edirəm. Bu uğur təkcə Gəncə gənclərinin deyil, ümumiyyətlə bütün Azərbaycan gəncliyinin uğurudur. Bu uğur Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin gənclərə göstərdiyi diqqət qayğının nəticəsidir.
Gəncəçay Park Bulvar kompleksində qonaqların gəzintisi və Gəncədə fəaliyyət göstərən ali məktəb tələbələrinin əl işləri sərgilənən rəsim əsərlərində təqdim olunub. Gəncə mətbəxi şirniyyatlarından da dadan qonaqlara Azərbaycan əsgərinin sücayəti də nümayiş etdirilib. Gəncə Avropa Gənclər Paytaxtı 2016 parkında hərbi orkestrin müşayiəti ilə nümunəvi çıxışlar bir daha hər kəsə hərbiçilərimizin qüdrətini göstərib və qonaqlar bugünkü açılış mərasimindən tam olaraq həzz alıblar. Hesab edirəm ki, biz bugün Avropaya özümüz Gənclər Paytaxtı Şəhərləri Şəbəkəsində biz 9-cuyuq, sübut etdik ki, biz bugün bizik. Bundan sonra kim necə kəsiləcək, onu tarix göstərəcək. Ən sevindirici hal ondan ibarətdir ki, gənclərimiz hamısı vətən eşqi ilə, vətənpərvərlik yüksək səviyyədədir. Nə qədər Azərbaycanı sevirlər, dövlətimizi sevirlər, dövlətçiliyimizi sevirlər, əsgərimizi sevirlər, Ali Baş Komandanı sevirlər, bundan gözəl nə ola bilər? Avropanın 9-cu gənclər paytaxtı olan Gəncədə təşkil edilən açılış mərasimi bu dəqiqələrdə davam edən möhtəşəm konsert proqramı və sonda olacaq atəşfəşanlıqla başa çatacaq.